Mingəçevirdə güclü partlayış baş verib. Hadisə səhər saatlarında şəhərin Günəşli massivində yerləşən 12-ci küçədə qeydə alınıb. Partlayış zamanı 10-dan artıq evə və bir avtomobilə ziyan dəyib. Güclü partlayış olan evdə yanğın qeydə alınıb. 29 yaşlı İlkin Məmmədov və 55 yaşlı Sevinç Qəmbərova, qonşu mənzildə yaşayan 24 yaşlı Aynura Ələkbərova müxtəlif bədən xəsarətləri ilə xəstəxanaya yerləşdirilib. Hadisənin qaz sızmasından baş verdiyi ehtimal edilir. Gördük partlayışda, şüşələr qırıldı, töküldü. Belə çönəndə gördüm ki, pəncərədən. Oldu, hər şey göydə uçur qonşunun da evin üstü. Bildim ki, partlayışdır. Girdi içəri ki, bu vəziyyətdir da. Bütün həm özünün evi uçub tökülübdür, həm bu tikilisi, həm də qonşunun evi var, hamısı bu.